götürdü. Bura köçəndə bu binada heç bir şey yoxdur. Biz buranı zəbt eləməmişik. Qalmışdıq küçədə, hansı bir kömək olmuşsa, dedi Əhməd, burada bir bina var. Amma hələ qutarmayıb, dedi ki, gedir. Gəldi, biz dolduq həştədalə bura, oğul. Bax, işığı özümüz çəkdirmişik, suyu özümüz çəkdirmişik, qazı özümüz çəkdirmişik. Bütün bu evin qapısını, pəncərəsinin hamısını özümüz eləmişik. İndi də biz, oğul, neçə ildir buradayıq. Cavan gələnlər qocalıb. Mən gələndə 40 yaşım vardı, indi olub 70 yaşım. Əsir əməyə usta. Çıxıb düşə bilmirik. Biz hökumətimizdən narazı deyilik. Deməyin, ne qaşqındılar onun üçün deyirlər. Biz hökumətdən də heç nə istəmirik. Bizə də hökumət heç bir şey eləməyir. Amma indindən belə nə eləsə olur. İndi bizə nə bir ev vermirlər ki, deyək ki, köçün gedir. Bax, ev gələrimiz də gündə gəlir. Bizlə dalaşır, söyüşür, qarqış eləyir, məhkəmiyə verir, ta o söz qalmır ki, bizə deməyə. Bizim dürəyimiz ağrıyır, o da yazıqdır, o da evin üstündür. Məndən nə istəyir? İndi ona görə də el eləyin ki, bizə bircə dənə lift. Heç biz liftdən də qabaq torpağımızı alıb bir ilə para ilə verirsə, lift istəmirəm. Dözərəm ona da, mən torpağımı istəyirəm. Heç nə istəmirəm, bax o quruca torpağımı versin. Heç nə istəmirəm, nə ev istəmirəm, nə mən gedib orada torpağımda olacam, onun içində qalmayıb. Köçüb gedib olacam. İndi o ev verilən, torpağımız verilənətən köməkliyiniz dəysin bizə bu lifti çəkdirək. Bu binada heç blokda lift? İçində özləri şəxsi çəkdirək. Şəxsi pul yığıblar. Bizdə bir çox kasıbdır, çəkdirək bilmək. Onlar maşallah, biraz imkanlı idi, çəkdirdilər. Bax, bu blokda olan, o blokda olan. Hamısı acımdan gün ortaqda. Bir qədər polis deyirlər bunu lifti çəkməyə. Deyirlər ki, binanız planda yoxdur, balansda deyilir, ona görə də çəkmirlər. Şəxsi çəkməyə, yəni o bunu... Şəxsi çəkməyə də hara gedirlər, deyirlər ki, ixtiyar. 3000-də 4000-də, niyə o birini düzlər, verirlər çəkdir. O biri bloklar neçə qoyur? Sən aparar ki, kim çəkib onu? Yox, deyirlər ki, planda yoxdur, biz çəkə bilmərik, qorxuruq. Ay, bana pul alıp çektiler. Burada korkulun ne şey var? Varıldı senden bir şey. Vermiş senden bir mevzu. Benim yoldaşım hastadır. 10. mertebede kalmak. Ne çıkabilmir, ne düşebilmir. İki defa beyin insultu geçirip kalıp göğün onun bir katında. Kömeliğiniz deyse lift çektir. Uşak da çıkabilmir, düşebilmir. Bizim yedende de lifti biz özümüzden de parmayacak. Lift alacak burada yerinde. Evin gelsin kimdirse ona. Ama her şey lirik. Bu hökumətdən də, prezidentdən də, o birisindən də köməkliyə eləyib, bizə lift çəkilsin. Yasımız düşəndə evimizə gələn də olmur. Hamı deyir ki, biz ora nətər çıxaq düşək. Yasa gələn də olmur. 10-cu mərtəbədən meydimizi də sala bilmirik. 10-cu mərtəbədən meydimizi də yerə sala bilmirik. Hər yerə, hər yerə telegram alır. Başı icra hakimiyyətindən belə demişik. Skoru da gəlmir, oğul Allah haqqı. Meyrqa hanıma demişik. Bax, bu iki bloka skoru gəlmir. Deyir ki, Zək gələn kimi deyir, lift var, deyir, yox gəlmirlər. Bu ünvan necə gedir? General Şıxlınski. Bir. Bir. Əgər desən, Şuşalılar gönlün üstədir. Bu binada olan hamısı Şuşalıdır. Yəni 92-ci ildə Şuşadan birbaşa... 92-dən burada yox, abi. 92-dən. Bu böyrdə başqa yerli binaların hamısına çəkilir. Hamısına. Bax, qonşu binaların hamısına çəkilir bizdən başqa. Biz insan deyilik. Nə olar panasda olmayanda? Biz yaşamamalıyıq. Ax, Azərbaycan nəyə qadirdir? Nələrə qadirdir? Hər şeyə qadirdir. Bəs niyə lifti çəkməyə qadırdır? Onda bizdən onları da almasınlar. Digər kanlar xərcləri alırlar. Hamısın, otoplərini də öz gücümüzə çəkdirmişik. Otoplərini də öz gücümüzə çəkdirmişik. Bunları yuvarıq. Heç də bir şey olmasın. Heç olmasın. Yenə çəkin, deyəsin ki, biz axırıncı dəfə prezidentimizin özündən xahiş edirik. Bizim iki dənə blokumuza lift lazımdır. İki blokdadır. İndi xahiş edirik, xəstəmiz var. İmkanlı adamlar olub köməkləşib. Çəkiblər. Burada hamı əfsizəyərsiz xəstə adamlardır. Heç cür mümkün deyil. Bizim imkanımız yoxdur. Ona görə xahiş edirik. Balansda deyilsə... Hara gedirik deyilər balansda. Niyə balansda yoxdursa bunu? Biz də bu xəstləri alırlar. Biz öz gücümüzə keçirik. Yığılca heç kəkim kəsirlər. Atapliniyə çəkdik. Onu öz gücümüzə çəkdik. Gücümüz çatmır lifdə. Lift çox baha çıxır. Bu binalar var, ətraf binalarda. Bax, bu gün bütün binalardakı liftlər hamısı söküldü.
köhnə birini gətirib qoysunlar. Yenilənirlər. Orada gedirik, onlar da deyir, gedin deyin, yiyəsizsiniz, yiyəniz yoxdur. Bu köhnə lifdən biri gətirib sizə quraşdıraq. Fəhlilər deyir, vallahi sizdən pul istəmirik. Gəlib quraşdıraq, bir insanlıq edək, sizə bir yaxşılıq edək. Bu fəhlə, bu da böyüklər. Heç kəs yox, uğrunda deyil. Bilirik, prezidentimiz bilsə, yuxarılar bəlkə bilsə, bizə kömək edək.